Ötən il 27 Dövlət Tibb Müəssisəsinin rəhbərliyi Türkiyədə təlimlərdə iştirak edib. Bunu İcbari Tibbi Suğurta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev, Ulu Öndər Heydər Əliyev ilinə həsr olunmuş İcbari Tibbi Suğurta çərçivəsində xəstəxana idarə etməsi mövzusunda keçirilən seminarda dedi. Məqsədimiz xəstəxanaların inzibati heyətinin bilik və bacarıqlarını inkişaf etdirməklə dövlət tibb müəssisələrinin idarə etmə mexanizmini Türkiyə təcrübəsinə uyğunlaşdırmaqdır. Daha çox xəstəxana rəhbərini təlimlərə cəlb etmək məqsədi ilə Bakıda təşkil edilən 4 günlük təlimdə dövlət tibb müəssisələrindən 60 nəfər iştirak edəcək. Təlimdə xəstəxanaların idarə edilməsi və təşkili, korporativ kommunikasiya və ictimaiyyətlə əlaqələr, maliyyə menecmenti, keyfiyyətin təchizat zəncirinin idarə edilməsi kimi maraqlı mövzular tədris ediləcək. Təbibin icraçı direktoru Vüqar Qurbanov xəstəxanaların idarə olunması üsulunun təkmilləşdirildiyini bildirdi. Bildirim ki, icbari tibbi sığortanın tətbiqi ilə xəstəxanalarımızda yeni maliyyələşmə mexanizminin əsası qoyulub. Tibb işçilərinin əmək haqqlarında ciddi dəyişikliklər həyata keçirilib, beynəlxalq təcrübədə olduğu kimi adam başına ödənişlər tətbiq olunur. Qeyd etməliyəm ki, Türkiyədə keçirilən icbari tibbi sığortanın tətbiqində xəstəxanaların idarə edilməsi üzrə təlimlər, təlimlər iştirakçıların bilik və bacarıqlarının təkmilləşdirilməsi sayəsində mühüm yer tutur. İndiyədək həm icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin, həm də təbibin aparatından, eləcə də tabeli tibb müəssisələrindən 72 nəfərə yaxın iştirakçı bu təlimlərdən faydalanıb. Ankara Universitetinin rektoru Necdet Ünüvar isə universitetin müəllim heyəti tərəfindən aparılan təlim proqramının yerli xəstəxanalar üçün faydalı olacağını vurguladı. Ankara'daki toplantıların sonucunda arkadaşlarımızla tek tek görüşüyorum. Yani faydalı oldu mu diye. Ve Azerbaycan tarafından da değerli yöneticilerimize soruyorum faydalı oldu mu diye. Hakikaten çok ciddi bir faydanın olduğunu da görüyoruz. Bundan da büyük memnuniyet duyuyoruz. Yani ecdadımızın bize bıraktığı misyonun devamı, şu andaki Cumhurbaşkanlarımızın bize biçtiği rolün devamı olarak da görüyoruz. Bundan da çok mutlu oluyoruz. Türkiye'nin ülkemizdeki səfiri Cahid Bağçı, Türkiye'nin tibb sahəsindəki təcrübəsini Azərbaycanla hər zaman bölüşməyə hazır olduğunu bildirdi. Cumhurbaşkanı Sayın İlham Aliyev'in bir ifadesini, belki dikkat çekici ifadesini burada belirtmekte de yarar var. Azerbaycan ordusu Türk ordusunun mikro modeli olacak demişti. Cenab-ı Prezident'in o sözünden bugüne şu anda hem Müdafi Nazırlığı, hem Müdafi Üniversitesi, hem üniversite, hem ordu boyutuyla Türk ordusunun yetişme ve yönetme modeli Azerbaycan'da uygulanıyor. İnşallah bunu sağlık alanında da hem sağlıkçı yetiştirme hem de yönetim yönüyle ve sağlık hizmeti sunumu yönüyle de Türkiye'nin 20 yıllık güçlü, nitelikli, verimli ve başarılı projesini de paylaşmak için hazırız. Qeyd edək ki, seminar İcbari Tibbi Suğorta üzrə Dövlət Agentliyi ilə Ankara Universiteti arasında imzalanmış təhsil xidmətlərinin göstərilməsi və elmi əməkdaşlığa dair protokol çərçivəsində təşkil olunub. Təlim noyabrın 17-sinə dək davam edəcək.